hər vaxtınız xeyir olsun, əziz dostlarım. Bugün Novruzun ilk çərşənbəsi, baharın müjdəçisi olan su çərşənbəsini qeyd edirik. Hər birinizi ürəkdən təbrik eləyirəm. Bəli, bugün proqramımız qonaq qaralı olacaq. Az sonra Xəzri rəqs qrupunun üzvləri studiyamıza gələcəklər və sizə bayram əhval-ruhiyyəsi yaşadacaqlar. Ona görə də dostlar, bizdən heç yerə ayrılmayın, proqramımızı sona qədər izləyin. Mənə çox maraqlıdır ki, az sonra studiyamıza gələn qonaqlarımız su çərşənbəsi haqqında nə bilirlər? Məlumatlıdırlar görəsən. Bəs siz necə dostlar, məlumatlısınız? Əgər bilmirsinizsə, mütləq proqramımızı izləyin. Çünki bilmədiklərinizi də öyrənəcəksiniz. İndi gəlin sizinlə birgə Bu Mənəm rubrikasını izləyək. Daha sonra bir rəqslə qayıdacağıq qarşınıza.
olun uşaqlar, minnətdarım bu möhtəşəm rəqsə görə. Buyurun, əyləşin. Gəlin uşaqlar, indi də tanış olaq, elə başlayaq səndən. Mənim adım Selin, soyadım Həsənova, mənim 7 yaşım var, mən ən çox rəsm çəkməyi sevirəm. Mənim adım Məsnətdir, soyadım Nuriyeva, mənim 7 yaşım var, mən mahnı oxumağı çox sevirəm. Mənim adım Zəhradır, soyadım Sərəcli, 13 yaşım var. Daha çox rəqs eləmək və kitab oxumaqla məşğulam. Mənim adım Məmmədzadə Duyğu, 12 yaşım var. Mən rəqs etməyi çox sevirəm. Mənim adım Mamedova Aylindir. Mən rəqs etməyi və idmanla məşğul olmağı çox sevirəm. Mənim adım Aylindir, soyadım isə Yusubova. Mənim 13 yaşım var və mən üzməyi çox sevirəm. Mən Əsədova Nərgiz, 10 yaşım var, mən gimnastika etməyi çox sevirəm. Mən Quluzadə Nilay, 14 yaşım var, voleybol oynamağı çox sevirəm. Mənim adım Fatimədir, 13 yaşım var. Mən kitab oxumağı çox sevirəm. Dostlar, bildiyiniz kimi su həyat mənbəyidir. Susuz yaşamaq mümkün deyil. Su çərşənbəsində buzlar əriyir, bahara, yaza, yəni bir addımda yaxınlaşırıq. Hər halda su çərşənbəsinin adətləri haqqında da məlumatlısınız deyə düşünürəm. Məlumatınız var? Aha, buyur səndən Su başlayaq. çərşənbəsi dedikdə, yəni küsülər barışır, evlər təmizlənir, xalçalar təmizlənir. Aha, evlərdə təmizlik, səliqə, səhman və küsülər barışır. Heç o bir rəfiqəm var idimi ki, onunla küslüydün su çərşənbəsində? Bugün məhz barışdın. Yox. Yoxdur. Hər kəslə danışırsan, mehriban, afərin. Siz kim bilirsən, buyur. Mikrofonu ötürək dostumuza. Su çərşənbəsində nənə babalarımıza qonaq gedirik və evlərimizi təmizləyirik. Aha. Sən mənə də görüm, sən nənə babanın evinə getməyə ancaq çərşənbələri gözləyirsən, yəni digər günlərdə həmişə gedirsən. Afərin sənə. Sonra kim danışmaq istəyir? Su təmizlikdir, su aydınlıqdır. Arzu edirəm ki, bütün tamaşaçıların arzuları su kimi təmiz olsun. Aha, çox gözəl arzu idi. Başqa adətlərdən kim nə bilir? Su çərşənbəsində tonqal yandırılır və papaq atılır. Aha, tonqal qalanır düzdür. Amma papaq da atılır ilk çərşənbədən. Atırsınız uşaqlar papaq? Ümumiyyətlə papaq atırsınız. Baxıram ki, hamınız böyük qızlar atırsınız. Ən çox sevdiyiniz adətlərdən biridir yəqin ki. Aha, deməli uşaqlar artıq su çərşənbəsindən papaq atmağa başlayırlarmış, hə? Başqa? Evlərinin yaxınlığında bulaq olanlar bulaqdan su gətirib evlərinin kənarlarına səpirlər. Aha, tamamilə doğrudur. Və kimsə şeir öyrənmişdi, hə? Novruza aid. Kimsən? Selin, buyur. Çərşənbələr ard-arda mənalıdır hər biri. Bərəkət simvolusan neçə min ildən bəri. Alqışlayırıq Selinim. Afərin, afərin. Və sən şeir söyləmək istəyirsən, buyur. Novruz gəlir yurduma, yer göy necə şad olur. Küskün düşən ürəklər, könüllər abad olur. Alqışlayırıq. Afərin. Novruz gəlir yurduma, hər tərəf gül çiçəkdir. Az sonra keçəl kosa meydana gələcəkdir. Sən də şeir söyləmək istəyirsən, buyur. Səni də dinləyək, sonra sizə bir sualım olacaq. Şəkərbura, paxlava, şor qoğalı yeməli. Novruzların sultanı ancaq mənə deməli. Alqışlar. Baş şəkər, bura, paxlava. Mənə deyin görün bu Novruz xonçasında ən sevdiyiniz təam hansıdır? Hansı ki fikirləşirsiniz ki o xonça onsuz olmaz. Bu qədər yəni. Paxlava. Sən də paxlava. Bir ağızdan hər kəs paxlava deyir. Bir baxaq bu dostlarımız nə deyir? Mən şəkərbura. Şəkərbura. De görüm evdə ana şəkərbura hazırlayanda sən də üstünü bəzəyirsən, kömək eləyirsən, bacarsan. Afərin sənə. Buyur, sən də şeir söyləmək istəyirdin. Buyur, eşidirik sən də. Hər tərəf işıq saçdı, Novruz gəldi sevindik. Kədər bizdən qəm qaçdı, şadyanlığa büründük. Afərin. Hər kəs təbii ki şənlənir, sevinir bu bayramın gəlişinə və biz Xonçada olan təamlardan danışdıq. Mənə deyin görüm, Xonçanı artıq hansı çərşənbədən etibarən başlayırsınız hazırlamağa? Yəni təbii ki evdə böyüklərin köməyi ilə, ananın, nənənin hansı çərşənbədən başlayırsınız? Yoxsa bugündən artıq bəzəmisiniz Xonçanı, hazırlamısınız? Yoxsa hələ tezdir? Buyur sən danış elə, mikrofon səndədir. Biraz hələ tezdir. Hələ tezdir səncə? Aha, siz necə fikirləşirsiniz? Biraz tezdir.
Aha, mən düşünürəm ki, amma elə dostlarımız var ki, bu bayramın gəlişinə o qədər sevinirlər ki, artıq qonça da bəzəyiblər. Bəzəyənlər var yəni, amma siz fikirləşirsiniz ki, hələ ki tezdir. Aha, aydındır. Və belə deyək, bu çərşənbədə bir adət də var dostlar. İnsanlar arasında bir-birlərinin üzünə, hətta üzünə su çiləyirlər və bununla da inanırlar ki, bir-birlərinin ağırlıqları götürülür, üzərində olan negativlikdən azad olurlar. Eşitmişdiniz bu haqda? Aha, deməli uşaqlar, növbəti rəqs olacaq. Amma o rəqs üçün 3 gözəl qızımız və bir bəy gələcək, bu rəqsdə iştirak eləyəcək. Arşın Malalan rəqsi olacaq, düzdürmü? Ona görə də biz istəyirik ki, indi dostlar sizinlə birgə bu Mənəm rubrikasını izləyək və dərhal sonra rəqsdə qayıdacağıq. Alqışlayırıq sizi, çox sağ olun. Çox sağ olun, minnətdaram bu gözəl rəqsə görə. Gəlin qızlar, aralanaq. Gəlin, buyurun siz də. Siz də tanımaq istəyərdik. Danışmamışıq, proqramımıza indi qatıldınız və digər bir neçə qızımız da var ki, biz onlarla tanış olmamışıq. İlk olaraq sizdən başlayaq, buyurun. Salam, mən Əli Cəfərov. Əziz tamaşaçılar, sizin su çərşənbənizi təbrik edirəm.
süfrəniz ruzi bərəkətlə bol olsun. Qəlbimiz isə su kimi təmiz olsun. İlk öncə mən özümü tanıdım. Mən Xəzr rəqs ansamblının oğlanlar və qızlardan ibarət rəqs ansamblı ilə mən özüm məşğul oluram. Və mənim sağ əlim demək olar ki, xanım müəlliməmiz Leyla Babacanova xanımlardan ibarət rəqs ansamblından məşğul olur. Xanımlara Leyla xanım öyrədir, Bəli. bəylərə siz? Bəyləri isə mən öyrədirəm. Su çərşənbəsi mübarək olsun. Su ruzi bərəkətin simvoludur. Təşəkkürlər. Aha, siz sağ olun və indi digər qalan qızlarımız var idi. Kiminlə danışmamışdıq, tanış olmamışdıq, onları da tanıyaq. Mənim adım Məryəm Qadaşovadır. Mənim 10 yaşım var və mən voleybolla məşğul oluram. Mənim adım Əhmədova Məryəmdir. Mənim 10 yaşım var və mən mahnı oxumağı çox sevirəm. Babaxanlı Nuray, 10 yaşım var. Mən rəqs eləməyi çox xoşlayıram. Çox sağ olun, minnətdaram proqramımıza qatıldığınız üçün. Artıq bizə ayrılan vaxt bitir. Ona görə də həm sizinlə, həm də ekran qarşısında əyləşib bizi izləyən bu gözəl balalarla sağollaşmalıyıq. Özünüzə yaxşı baxın. Əziz dostlarım, siz də özünüzü qoruyun. Çərpələngin növbəti buraxılışında görüşərik. Bir daha su çərşənbəniz mübarək. Sağ olun dostlar.